Azərbaycan Dövlət İqtisad Universitetində Ulu Öndər Heydər Əliyevin 93-cü il dönümünə həsr olunan Heydər Əliyevin Azərbaycan Milli Kitabxanasına hədiyə etdiyi şəxsi kitablar mövzusunda sərgi konferans keçirilib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndərin Milli Kitabxanaya hədiyə etdiyi kitablardan ibarət sərgiyə baxış keçirib. Sonra keçirilən tədbirdə Ulu Öndərin Azərbaycanın ən ağır günlərində belə kitaba olan hörməti barədə danışılıb. Qeyd olunub ki, hələ 1995-ci ildə Milli Kitabxanada olan Heydər Əliyev kitabxanaya hər il dövlətdən əlavə vəsait ayrılmasını göstəriş verib. Kitabxananı təmir etdirərək maddi texniki bazasını xeyli möhkəmləndirib. Vətəndaşların kitabı olan marağını daha da artırmaq üçün xarici ölkələrdən müasir nəşrlərin alınmasına göstəriş verərək minlərlə kitabın ölkəyə gətirilməsini təmin edib.